Salam əleykum mənim daimi izləyicilərim və yeni gələn izləyicilərim. Daimi izləyicilərim bizi tanıdığına görə hər zaman dəstək olurlar. Amma yeni gələn izləyicilər də gəl dəstək olurlar, amma sualları çox olur. Siz kanala baxsaz, əvvəlki videolara baxsaz, bilərsiniz ki, mən nəyə görə açmışam bu kanalı. Kişmişi dağıdıb özü də yoxdur. Baxın, bu Salih balamıza görə açmışam kanala ki, büdcəsi daha da böyük olsun. Çox danışmayacağam, heç bir şeydən də istifadə eləmirəm. Sağlam uşaqların paylaşan maşalar var. Mən də həmçinin Salih paylaşanda nə olar ki, Salih də özəl uşaqdır. Mən cəmiyyətdən onu gizlətmirəm. İstəyirəm ki, Salih kimi uşaqlar daha da sosiallaşsın, cəmiyyət içinə çıxsın, evdə qalmasınlar. Çox adama da Salihi heç bir ziyanı yoxdur. Salih sevirlər, canlımız olur 20:00-da Azərbaycan vaxtı ilə hər axşam. Buyurub gəlib tanış ola bilərsiniz. Bizim kanal hər kanal kimi deyil. Bizim kanal özəl kanaldır. Çünki orada ədəb var. Ədəbli insanlar var. Maşallah, hər Türkiyədən, Azərbaycandan, Rusiyadan, Özbəkistandan, hər ölkədən bizə baxıb dəstək olanlar var. İstəyirəm ki, siz də sual vermədən canlıya daxil olub izləyəsiniz inşallah. Allaha əmanət olun.